Bir daha her birini salamlayacağım. Bugünkü mevzu 11, korporativ şəbəkələr və onların texniki təminatı. Mövzu 2 plandan ibarətdir. 1. Korporativ şəbəkə anlayışı. 2. Bir dərəcəli və servis əsaslı şəbəkələr. Plan 1. Korporativ şəbəkə anlayışı. Demək, korporativ şəbəkə korporativ informasiya sistemlərinin sistem texniki infrastrukturunu yaradır və texniki vasitələr kompleksinin əsasını təşkil edir. Korporativ şəbəkə kompüter şəbəkəsindən, kommunikasiya vasitələrindən, şəbəkə və tətbiqi proqram təminatından ibarətdir. Ümumiyyətcə, korporativ şəbəkə əsasən bir müəssisə tərkibində olan demək şəbəkə deyilir. Görürsünüz burada şəkildə Azərbaycan Milli Elmi Akademiyasının Az Science Net korporativ şəbəkəsinin infrastrukturu. Bura deməli əsas binasıdır, növbəti binalardır, hər binanın tərkibində yerləşən kafedralardır, müəyyən otaqlardır. Alaqa şəbəkələr. Bax, ümumi bu qurulmuş, bu görülmüş korporativ şəbəkə adlanır. Yəni, korporativ sözü də bizə məlumdur ki, böyük müəssisə deməkdir. Yəni, Elmlər Akademiyası da kiçik müəssisə deyilir, o da böyük bir müəssisədir. Və o müəssisənin də tərkibində olan digər lokal şəbəkələrdir. Bax, bunlar hamısı qoşulur. Bunlar hamısı ümumilikdə korporativ şəbəkəyə gedir. Ümumiyyətlə, şəbəkə anlayışı nədir? Şəbəkə bir-biri əlaqələndirilmiş kompüterlər və qurğular toplusudur. Bunlar arasındakı əlaqə də isə resurslardan birgə istifadə edən bir-biri ilə birləşdirilmiş kompüterlər konsepsiyasıdır. Ümumiyyətcə, ən sadə kompüter şəbəkəsi iki kompüter arasında olan şəbəkəyə deyilir. Kompüter şəbəkəsi İlk kompüterin yaranma vaxtından məlum idi və fərdi kompüterlə yaranmazdan qabaq şəbəkələr qurulurdu. O vaxtki şəbəkələrin qurulmasında əsas məqsəd kompüter resurslarını artırmaq. Yəni, kompüter resursları dedikdə burada prosesorlardır, printerlərdir, yaddaşqırlardır və s. Sonradan fərdi kompüterlərin kütləvi istehsalına başladıqdan sonra artıq şəbəkə texnologiyası inkişaf eləməyə başladı və bu fərdi kompüterlərdən quraşdırılmış bu kompüter şəbəkələri resurslardan birgə istifadə etməyə, kompüterlər arasında informasiya mübadiləsini aparmağa şərait yaratdı. Ümumiyyətcə, o vaxtlar şəbəkələr elə də böyük deyildi. Yəni, bu şəbəkədə 30-a qədər kompüter qoşulurdu. Yəni, sayılara məhdudiyyət qoyulurdu. Ara məsafələr az idi. Yəni, orada belə götürəkdə 30 kompüter, 1 printer və istifadə olunurdu və onların məsafənin uzunluğu isə 185 metrdən artıq olmurdu. Artıq ancaq texnologiya inkişaf etdikcə bu, demək ki, şəbəkəyə qoşulmuş qurğuların sayı da artdı, məsafələr də artdı və həmən şəbəkələrə Local Area Network, yəni lokal şəbəkə deyirlər ki, hansı ki bir müəssisə, yəni kiçik müəssisə və kiçik bir mərtəbə daxilində quraşdırılmış şəbəkə deyilirdi. Və bu şəbəkədə gördüyünüz kimi şəbəkə inkişaf etdikcə həm demək şəbəkə qoşulan qurğuların sayı artdı, şəbəkə kabelinin uzunluğu məsafəsi yəni artırıldı. İndiki hal-hazırda lokal şəbəkələri artıq 10 kilometrlərə qədər uzatmaq mümkündür. Görürsünüz burada şəbəkəyə kompüter, printerdən başqa router, faks aparatları, digər server qurğularıdır. Yəni ümumiyyətlə konkret deyək ki,
şəbəkəyə qoşulmaq imkanı olan istənilən bir qurğunu artıq şəbəkəyə qoşmaq olar. Növbəti isə global, yəni Wide Area Network, global komitə şəbəkəsidir ki, uzaq məsafədə olan şəbəkələrlə əlaqə yaratmaqdır. Yəni, WAN şəbəkəsi deyəndə artıq bu günlərin bizə gözümüz qabağı internet gəlir. Yəni, onun vasitəsilə fərqli-fərqli dünya ölkələrlə əlaqə saxlamaq, digər lokal şəbəkələrə müraciət etmək olur. Yəni, ümumiyyətcə, internet demək olar ki, bu günlərin bizim həyatımızın ayrılmaz bir tərkib hissəsinə çevrilmişdir. Növündən asılı olmayaraq bütün şəbəkələrə aşağıdakı ümumi komponentlər, funksiyalar və xarakteristikalar qasdır. Serverlər, yəni şəbəkə istifadəçilərinin öz resurslarını təqdim edən kompüterlər deməkdir. Klientlər, yəni serverin təqdim etdiyi şəbəkə resurslarına müraciət edən kompüterlər. Mühit, yəni media, kompüterlərin birləşdirilmə üsulu. Bircə istifadə edilən verilənlər. Bircə istifadə edilən periferiya qurğuları. Resurslar, fayllar, printerlər və şəbəkədə istifadə olunan digər elementlər. Növbəti planımız bir dərəcəli və servis əsaslı şəbəkələrdir. Oxşar olmaqlarına baxmayaraq bu şəbəkələr də iki tipə ayrılır. Demək, bunlardan biri bir dərəcəli və yaxud da peer-to-peer şəbəkələr adlanır. Bu tip şəbəkələr şəbəkələrdə ondan artıq kompüter olmur. Buradakı demək kompüterlər hamısı eyni hüquqa malik olur. Yəni onlarda həmin kompüterlərdə hər hansı bir şəbəkədə inzibatçı, yəni baş server kimi fəaliyyət göstərən yəni şəbəkədə inzibatçılıq edən kompüter olmur. Hamısı eyni hüquqa malikdir. Buradakı kompüterlər demək həm server həm klient rolunda ola bilərlər. Bu şəbəkəni Windows əməliyyat sisteminin bütün versiyaları demək olar ki, dəstəkləyir. Yəni bu şəbəkələri biz quraşdıran zaman hər hansı bir digər proqram təminatına ehtiyac qalmır. Əgər bu tip şəbəkələrdə kompüterlərin sayı demək ondan çox olarsa, artıq bu şəbəkə kifayət etmir və odur ki, əksər şəbəkələrdən ayrılmış serverdən istifadə olunur. Ayrılmış serverlər demək o kompüterlərə deyilir ki, onlar yalnız server kimi fəaliyyət göstərirlər. Ayrılmış demək server şəbəkə klientlərdən alınan sorğuları cəld emal etmək, fayllar və kataloqları mühafizəsi təmin etmək üçün xüsusi olaraq optimallaşdırılır. Bu ayrılmış serverlərdən istifadə etməklə qurulan demək servis əsaslı şəbəkə, yəni service based şəbəkələri artıq sənaye standartı olmuşdur. Serverlər bildiyimiz kimi müxtəlif və mürəkkəb tipli məsələlər həll edirlər. Bunun üçün də istifadəçilərin artan sorğularına cavab vermək üçün bu böyük şəbəkələrdə xüsusiləşdirilmiş serverlər demək quraşdırılır. Həmin serverlər demək aşağıdakılardır. Tətbiq serverləri. Tətbiq serverləri demək tətbiqi proqramlar tətbiqi serverləri tətbiqi proqramlar yerinə yetirilir və klientlərə lazım olan verilənlər saxlanılır. Həmçinin verilənlərin alınmasını sadələşdirmək üçün tətbiq serverləri böyük həcmli verilənləri strukturlaşdırılmış şəkildə saxlayırlar. Bu tip serverlər demək fayl və print serverlərə nisbətən klientə yalnız sorğunun cavablarını
çatdırırlar. Fail və print serverlərdə isə verilənlərin surətləri bütövlükdə, demək klientin kompüterinə ötürülürdüsə, burada isə klientə yalnız sorğuların cavabları çatdırılır. İkinci isə post serverləridir. Burada şəbəkənin istifadəçiləri arasında elektron məlumatların mübadiləsini idarə edirlər. Növbəti faks serverlərdir ki, bir və ya bir neçə faks modem vasitəsilə daxil olan və xaric olan faksimil məlumatların axınlarını idarə edirlər. Faksimil dedikdə, demək, hərəkətsiz təsvirlərin telefon xətti üzərindən ötürülməsi texnologiyası deməkdir. Və növbəti isə kommunikasiya serverləridir. Kommunikasiya serverləri baxılan, demək, şəbəkələrlə digər şəbəkələr, mainframe-lər və ya modem və telefon xətti ilə şəbəkəyə qoşulmuş istifadəçilər arasında arasında verilənlər və post məlumatlarının axınlarını idarə edirlər. Ümumiyyətcə bu serverlər şəbəkədə informasiyanın saxlanması, axtarışı, mühafizəsi proseslərinin yerinə yetirilməsi üçün kataloqlardan istifadə edirlər. Bunlara misal olaraq, demək, kompüterləri məntiqi qruplarda domenlərlə birləşdirən Windows NT server sistemini misal göstərmək olar. Onun mühafizə sistemi, demək, istifadəçinin şəbəkə resurslarına müraciət etmək üçün istifadəçilərə müxtəlif dərəcəli hüquqlar təqdim edir. Ümumiyyətcə, geniş miqyaslı şəbəkədə müxtəlif tip, demək, serverlərdə istifadə edilməsi aktual hesab olunur. Odur ki, şəbəkənin, demək, genişlənməsi zamanı hər hansı bir serverin, demək, serverin dəyişdirilməsi sonradan şəbəkənin ümumi işinə mənfi təsir göstərməməsi üçün bütün mümkün nüanslar nəzərə alınmalıdır. Şuna mövzumuz bu qədər. Diqqətinizə görə minnətdarım.